Bir dəfə ayda qeyri-adi bir bala anadan oldu. Mən anadan oldum. Elə oldu ki, o yerə düşdü. Orada özünə çoxlu dost tapdı. Salam. Sonra nə baş verdiyini indi birlikdə öyrənəcəyik. Uçuşlar. Yenə meyvələr hara yox oldular? Mən çiyələk istəyirəm. Zarıldama, indi taparıq. Ha. O da. Baxın qızlar, birini tapdım. Nəhayət. Gəlin onu tez dərək. Hey, O bizim naharımızdır. biz birinci onu tapdıq. Elə şey yoxdur. Birinci biz tapdıq. Biz də onu dərəcəyik. İndi görərik. Popsin, dalımca gəl. Ha? Dərə bilmədiniz. Yenə meyvəni vermirsiniz. İndi sizə göstərərik. Nə göstərəcəksiniz? Onsuz da bizə çata bilməyəcəksiniz. Kəpənək olandan sonra çata biləcəyik. Bax, onda da görəcəksiniz. Siz kəpənək olana qədər. Sizin kəpənək olmağınıza hələ çox var. Ay sizi. Ay, Vopsin. Vopsin, sənə nə oldu? Mən düşünürəm. Doğrudan da bizim kəpənək olmağımıza hələ çox var. Ona görə də uçmağımıza da çox var. Hə, yenə meyvələrimizi apardılar. Məcburən ot yeyəcəyik. Yox, uçmağı öyrənənə qədər ot yeyən deyiləm. Nə? Aa! Salam Pupsin. Ay, Salam Pupsin. Siz nə edirsiniz? uçmağı öyrənirik. Alınır? Hələ ki aşağı uçuruq. Eybi yoxdur. Yuxarı da uçacağıq. Gedək Popsin. Uçuruq. Uçuruq. Ay! Ay, Siz əminsiniz ki, uçmağı öyrənəcəksiniz? hə, amma görünür bu tezliklə olmayacaq. Biz də gözləmək istəmirik. Mən uçmaq istəyirəm. Mən hər yeri uçurtmaq istəyirəm. Yəni hər yerdə uçmaq istəyirəm. Bu sizin nəyinizə lazımdır? Əgər biz uçmağı öyrənsək, onda biz. Dayanın. Mən bilirəm yuxarı necə uçmaq lazımdır. İyi. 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 İyi, iyi. Ay. Ay, oy. Oh. Oy, Oh. oy, Oh. oy. Oh. Bəlkə doğrudan da kəpənək olmağımızı gözləyək, hə? Aha. Mən artıq tullana bilmirəm. Mən bilirəm sizə nə lazımdır. Qanadlar. Bax indi dəqiq uçacaqsınız. Mən daha tullamaq istəmirəm, qorxuram. Qorxma. Qanadlarla dəqiq uçacaqsınız. Ay, Ay. biz uçuruq. Biz də alındı. İndi görərsiniz kəpənəklər. Hə, görərsiniz. Ay, yenə meyvə. Kəpənəklər də oradadır. Nədir? Gözləmirdiniz? Tuta bilməzsən, tuta bilməzsən. Ay, Tuta bilməzsən, tuta bilməzsən. Vəssalam. Artıq qollarımı yələdə bilmirəm. Popsin! Oy! Ay! ay, oy. Demək olar ki, alındı. Bəlkə bir də yoxlayaq. Yox! Yox. Bəs atlandıq, tullandıq. Sənin bu qanadların da yaramır. Amma o qədər çox uçmaq istəyirdiniz ki. Yaxşısı budur, əsl kəpənək olmağımızı gözləyək. Onda da əsl qanadlarımız olacaq. Doğrudur. Gedək ot yeyək. Hə. Bizə gilə meyvə də lazım deyil. Ha. Ha? Çiyələk. Nəhayət ki, nahar eləyə biləcəyik. Ləzzətlidir. Bunun üçün uçmaq da lazım olmadı. Aha! Amma heyf ki, kəpənəkləri tuta bilmədim. Eybi yoxdur. Kəpənək olanda mütləq onları tutarıq. Doğrudur. Bax onda. Tırtıllar böyüyəndə və qanadları əmələ gələndə, əlbəttə ki, kəpənəkləri incitməyəcəklər. Tərcümə edən Vəfa Patel, dublyajın rejissoru Müşfiq İskəndərli, səs rejissoru Ceyhun Nəcəfov, montajçı Elşən Məmmədli. Filmi səsləndirdilər Mehriban Zəki, Qədir Mirzə.